Telefona göre düşürdük biz. Telefon... Buna baktın ehlerine bak. Telefon piş demeyi siz veririz oğlum. Yoksa bu saat biz burada çıkandan sonra ne bizi tapacaktınız ne bizim yanımızda siz tapacaktınız. Yok, buna bunun değil. Vur. Tamam. Aldım. Tabii getir. Bunu getir bakalım. Ama indeyim ayrı. Tamam. Bir yere basa bakın. Başından yok. Tamam. Satılan aldım. Bombaya galofkasını çıkartmışız. O kifayet için bir tankı görev aldı. Bu ülkede çok orada var. Çok şeyler var orada. Ben o Hocası çiçsin, geçir. Buyurun, buyurun. Gelin. Eyleşin. Bunlarla danışalım mı? Demeyeceğim. Hepsini göreceğiz. Üzülüyorum. Bir taraftan altı, bir taraftan sekiz, bir taraftan on üç. Vətən torpağına ayağımız dəyir, yenə biz dəyik, azad olmuş torpaqdayıq. Ancaq bizi təəssüfləndirən bizdə şey tamaşaçıların diqqətini çatdırmaq istəyirik. Horadizdə çox evlər yanıb, çox yeri yandırıb üçün. Amma hamısını yandırıblar. Amma Fətullah müəllimin deyəcəyi bizdə faktı öz dili ilə tamaşaçılara çatdırmaq istəyirik. Buyurun, Fətullah. Bak görün, çəkin oranı, özünü. Görün nə günəsə alsa, bak buranın hamısını yandırıblar. Bir dənə buna əl vurmayıblar. Bu bilirsiniz kimin evidir? Xeyr. Xalq Şöhrəsinin sədrinin evidir, Horadiz. Ha, görürsünüz bunu. Bu, fikirləşməyə çox söz lazımdır, ha, nəsə də. Fikirləşsiniz, baba, vuruş gedir. Bax, orada bir dəqiqə döyüş gedir. O, pulemetlər də atanlar. Təxminən, biz on, həmin ha, atan yerlərdən təxminən bir 5-600 metr aralıyıq. Bax, bu yanda da başda var. Krupni kalibrinin pulemet var. Bizimkilər də atanlar, yoxsa olar mı? Bizimkilərdir. Orada streçli boy deyirlər. Qarşı-qarşıya durmadı, üzbə-üz döyüş gecir. Bu da bizim artilleriyamızdır. Bizim artilleriyamızdır. Bir dən xayiş edirəm, yoldan qırağa çıxmayın ha. Get, nə versən, amma yoldan qırağa çıxmayın. Qalaq etsin, qalaq etsin.
İskender Xan bugün öz anadan olduğu torpaqdadır. Ona görə sevinci elə üz gözündən də bilinir. İskender Xan bu uşaqları nə gətirmiş? Elə təhsil mahnı sovqatı yoxsa? Bu uşaqları həm mahnı sovqatı, həm onlara ürəyimizdən keçən can sağlığı. Bu da uşaqlar üçün can qurban. Bunlara mən nə deyim? Bunlara ancaq can qurban olsun bunlara, bu uşaqlara. Sonra da bu uşaqlara biz Arif babayız. Buradadır. O özü de demek olar ki öz Qarabağ torpağına gelir. Ne kadar yolda göz yaşları teke teke gelmiş sizin yanınıza. Sizi görenden sonra bizim doğru sevincimizin haddi hududu yoktur. Ha, size, sizin divizyona bir Halil firması adına onlar size biraz kömək eləyiblər. Onları biz ticaret bir de pul yardımı. Size bunları Bunları neler koyar onları hamısın? Uşaqlar hamısın? Uşaqlar hamısı gelsin de elə verirse yaxşı olar. Ben dedim orada versen ya. Tadına bak be. Ne vaxt deyersen ki, müharibə qutarandan sonra deyersen ki, Azərbaycan xalq açdı. Qəndab Quliyev ilə bir qanda yemək yemək yemək. Sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol, sağ ol. Tam ilə görüşdə bir yerdə deyəm mə? Bir də gəlir tarihə bəhəm. Allah sizi saxlasın, Allah sizi saxlasın. Gəl, yaxın, dur, baş orada bir söhbət edəyəm, ha? Söhbət edəyəm, sonra deyəsən ki, şeydir. Çalışanın söhbəti verər, deyək, sürət verəm. Şeytiyan. Raguliyanı, Raguliyanı çağırmadan, lağına. Gel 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 gel. Ne haber sen? Allah Allah bayan gibi. Komandörün komandörün dairesi bir anda işlediler. Ha nağı durur orada. Komandörün zan polisimiz burada. Tamam. Zan polis hazır zan polis. Kaçta doluyor? Tamam. Baba. Bizde burada sanfron var. Kimde? Hansı kendi gelsin gidelim onunla sözlerimiz var. Vahit Ağzaz, Vahit. Sanfran yok, sanfranlar. Sanfran kimdi? Sanfran kimdi? Sanfran kimdi? Daha bir cezbe kurulur. Verin bana. Verin bana. Hayır hamşuruz. Kur'an'daki seferleri falan. Biraz yer durur, teşekkür ederim. Sağ ol. İnşallah Allah koca. Teşekkür ederim. Teşekkür ederim. Teşekkür ederim. Kaçın be. Kaçın be. Saçın, nasıl görüyorsun? Sağ olun, değerlendirin. Şey, oğlan tersen arkadaki tek arkaya değil. Hayyam gara bal Şekiyay şirbalay balam gara bal Ay gadalama Ağlama Yandan hay balam çıkmaz garam
şöyle, elinle elinle, elinle. Hay, arkaya, arkaya, şöyle, şöyle. Azerbaycan xalqına salam deyirəm, ana bacılarıma. Heç kim ustan düşməsin. Ermənilərin başı kimi əziz etdi Allah qoysa. Mən bütün iş yoldaşlarıma, öz ailəmə hamısına salam deyirəm. Hamısı mənim ana bacımdır Azerbaycan xalqına. Özür sağ olun. Əliniz qolunuz var olsun. Bilirsiniz, mənim o bu ikinci uşağım olub ama özüm heç bilmirəm. Oğlan olub, qız olub. Hər hansı Allah sağ olun. Təbrik edirəm. Sağ salama gedib Allah qoysa. Allah gedir, inşallah görürük. Bu topun tüfəngin bu gürültüsü altında siz konsert verirsiniz, biz de sizden müsahibə alırıq. Bax bu səslər sizi qorxuzmur ki, siz de burası Füzuli torpağıdır, yəqin ki ayağın yerdə bəhs dayanır öz torpağında. Ama qorxuzmur ki bu səsləsiniz. Çok sağ olun ki bugünkü sizi bura gəlməyimizin səbəbkarı sizsiniz. O bari, ona görə ki sizsiniz ki biz sizden kömək istəmişik. Biz özümüz sizə xahiş eləmişik, sizə bugünkü günün mənə qismət olmağını səbəbkarı sizsiniz. Mən televiziya şirkətinin sədrinə, bütün işçilərin hamısına təşəkkürümü bildirirəm və bu topun tüfəngin heç də səsindən mən qorxmuram, ona görə mən buna alışmışam. Bu mənim birinci dəfə deyil bura gəlməyim. Mən bu yaxınlarda Təsər bölgəsində, Ağdam bölgəsində, ondan əvvəl Qasım İsmailovda Şamiyan deyilən kənd var idi, indi hal-hazırda üç kəndin adı. O ilk dəfə oranı bizimkilər tutanda mən orada olmuşam. Heç vaxtı mən demək olar ki, heç mən bu qədər yerlərdə olmuşam ona görədir. Ya özüm elə Füzuli torpağındayım ya ona görədir, mən heç də topun tüfəngin səsindən qorxmuram. Və mən belə bu gözəl igid balaların arasında mən necə qorxa bilərəm ki, onlara biz baxıb ruhlanırıq və mən Hər zamanda belə hazıram, belə bizim özü də mən öz doğulduğum torpağı deyəm. Onlara nə təhvə vermək istəyirsən? Onlara mənim birinci canım qurban, onların belə bu qəhrəman canlarına, ikinci də onların öz mahnımla onları ruhlandırmaq, onların ürəyini, zövqünü oxşamaq istəyirəm.
Yavaş yavaş. Arm almışsın. Yer elinde, yer elinde. Ha, böyle taşın.